Ona görə Azərbaycan İdman Jurnalistləri İctimai Birliyi olaraq Azərbaycan İdman Jurnalistləri İctimai Birliyi İrəvanda keçirilən Ağır Atletika üzrə Avropa Çempionatının açılış mərasimində Azərbaycan bayrağının yandırılması ilə əlaqədar idman mediasının iştirakı ilə etiraz tədbiri təşkil edib. İctimai Birliyin sədri Azər İsmail turnirin açılış mərasimində baş verənləri şiddətlə qınadıqlarını bildirib. Doğrudan da biz də təəssüflənirik həm İctimai Birliyi, həm Azərbaycan İdman Jurnalistləri adından bu vəziyyət bizdə çox təəssüfləndirir ki, biz bu hadisə ətrafında toplaşırıq. Bilirik ki, idman sülhdür, idman birlikdir, idman dostluqdur. Amma təəssüf ki, bu ölkədə idman hadisəsi bax belə bir bizim üçün dəhşətli hadisə ilə yadda qaldı. Şiddətlə qınayırıq və bütün həmkarlarımızı, bütün idman jurnalistlərini, eyni zamanda idman ictimaiyyətini bu mövzuda bir yumruqda birləşməyə dəvət edirik. Səsimizi beynəlxalq arenaya, beynəlxalq aləmə qədər uzatmağımızı xahiş edirik. Bu biabırçılıqdır ölkələrinin adına, Ermənistan adına ki, belə hərəkətlə onlar göstərir ki, onlar sadəcə olaraq boyun olduqları öhdəliyi yerinə yetirə bilmir. Sadəcə bir məqamı qeyd edək ki, mətbuatda bu barədə çıxıb, Ermənistan tərəfi Azərbaycan idmançılarının iştirakına təhlükəsizliyə görə dövlət zəmanəti veriblər. Əgər açılış mərasimində dövlət atributuna qarşı olan təhlükəsizliyi təmin edə bilmirlərsə, onlar idmançını necə qoruya bilər çıxış zamanı? Məhz buna görə də çox düzgün bir qərar qəbul olundu ki, Azərbaycan idmançıları nümayəndə heyətimiz 12 nəfərdən ibarət nümayəndə heyətimiz artıq yarışı tərk edərək vətənə qayıdır. Qeyd edək ki, tədbirin sonunda Azərbaycan İdman Jurnalistləri adından bəyanat qəbul olunub. Bəyanatda idman yarışlarında bu cür hörmətsizlik nümayişinin qəbul edilməz olduğu və atletlərin normal mübarizə aparması üçün şəraitin yaradılmasında təşkilatçıların məsuliyyətli olması diqqətə çatdırılıb. Bundan başqa, İrəvandakı turnirin açılış mərasimində baş verən iyrənc hadisəni pisləməklə bağlı beynəlxalq ictimaiyyətə çağırış edilib. Heç olmaz sosial mediada.